Çirebe kaldım, 13 ildi. 3 kız anasıyam, birinin 11 yaşı var, birinin 12, birinin 8 yaşı. Yoldaşım hiç iyi de işlemiyor. Kanalımıza müracaat eden Karadağ rayonu Buta Qəsəbəsi sakini Nuriye İsmailova maddi çətinlikləyən əziyyət çəkdiyini deyir. Onun sözlərinə görə ailədə 5 nəfər olsalar da heç kim işləmir. Bundan başqa Nuriye xanım şəkər xəstəliyindən də əziyyət çəkdiyini bildirdi. Bugün JK getdi, məni JK qəbul eləmədilər, mənə bir parça kağızı vermədilər, məni işə qəbul eləsinlər. 2 ay işlədim, 2 aydan sonra məni çıxartdılar. Mənim 15 gün pulumu da verməyiblər, emindi kimdi, o mənə vermədi, mənə hədə qorxu gəldi. Mənə dedi, get hara yazırsan, hara çəkiliş edirsən, elə mən sənə kağızı verməyəcəyim, yer dolub. Məni qoymadılar, məni o kağızı versəydim, mən qaydacaqdım işimə. İşime çıkacaktım, bir ilden bir de kartımı değişecektim, bir il. Beni koymadı. Bu, yeni yaslamalı meşguluğa gitmiştim. Çok karşılayım, benim üç kız anasıyam. Benim çetinli vəziyyətim, şeker hastasıyam, təzgim olur. Evimin remontu bak budur, görürsünüz. Qaldığımın evi, yattığım evin içidir bu. İki otaqdır, bir zaldır. 530 manat kirapılı yığılıb qalıb, borcum çoxdur, işıq pulu verə bilmiyorum, qas pulu verə bilmiyorum, su pulu verə bilmiyorum. Hamısı yığılıb qalıb, verə bilmiyorum, vaxtında gəlirlər, danışırlar, dalaşırlar, məndən çıxıb gəlirlər. Və mən neyim, kimə dərdimi deyim, hara dərdimi deyim.